İlişin sponsoru Bakı Sığorta. Qayğı Keş Sığorta. Verilişin sponsoru Bakı Sığorta, Qayğı Keş Sığorta. Verilişin təşkilatı dəstəyi Azərbaycan Gənclər İdman Nazirliyi. Avtostop efirdədir. Mənim adım Turaldır. Sığorta partnyorumuz Bakı Sığorta. Sponsorlarımızdan biri də Azərbaycan Gənclər İdman Nazirliyinin İşıqlı Həyat layihəsidir. Bu ilan var idi siz deyən kimi. Bəzi sürücülərimiz kəp gözlər, onlar zolağı düzgün seçə bilmirlər. Bu deməkdir ki, biz zolaqda düzgün yerləşsək, kəp gözlərin nə qədər gözü çıxıb olsa belə biz rahat onlarda xilas ola bilərik. Belə düşün. Bəli, Tural, fikir verin. 07 avtomobili məni ötür, özü də normal ötür, özü deyəsən bizim verişlərə baxıb. Orta ilə getmir, məndən aralıdır. Fikir verirsiniz. Və mən, mən heç nə etmirəm. Amma ki, məni o sıxsıydı, Tural, fikir verin, strateji zapasından gördüncə istifadə eləmək lazımdır. Tutaq ki, məni kimsə sıxır, fikir ver, Tural. Aha. İndi təsəvvür elə ki, mən belə gedəydim, Jiguli də mənə yaxın gedəydi, mən sağa hara gedəcəyim, Tural, barcını vurmayacaqdım mı? Bəli, bəli. Bu həm də şəhər-şəhər hərəkətə də aiddir. Bəli, bəli. Yəni, şəhər-intensiv hərəkətə də aiddir. Bəli, Tural, biz burada nə inirik? Deməli, bir var pis sürücü, Tural. O qaydaları vabşı elə bil ki, qaydaları heç saymır. Var normal sürücü, yəni qaydalarla gedir və ümid edir ki, hər şey yaxşı olacaq. Təəssüf ki, bax, belə sirləri bilməyəndə, hətta normal sürən sürücünü, pis sürən sürücülər hadisəyə salırlar. Ən yaxşı sürücü siz də onlardan bilirsiniz, müdrik sürücü. Nəinki qaydalarla getməlidir, o ətraf mühiti idarə etməlidir. Yəni ki, biz özümüzə şərait yaratmalıyıq, Tural, bax belə, sonra bax belə, orta zolağı götürür ki, tutaq ki, fəhlələri vurmayaq. Əgər sağda insan artıq qaçmağa başlayıbsa, biz də görürük daldan vuracaqlar, bax belə, Tural. Bax belə, sonra qaydırıq, başa güzgülərlə işləyərək. Yəni ki, ətraf mühiti idarə etmək lazımdır, Tural. Tək qaydaları pozmadan, qaydalara əks getmədən, hər halda ətrafımızı biz idarə edə bilirik, şəraiti idarə edə bilirik. Bizim hərəkət sürətimiz saatda 80 km, Qadir mənim, siz qaydalar pozmuruz ki? Yox, Tural, çünki deyir ki, 50-dən aşağı getmək olmaz, burada 110-dür və sürücülərin çoxsu belə başa düşürlər ki, bu yolda 109-la da getmək olmaz, hətta xatalı yerlərdə. Ancaq ki, qaydalar deyir ki, ətraf şəraiti nəzər almaq lazım, düzdür, şərait yaxşıdır. Axı, döngədir, Tural, düzdür, razısınız. 110-la getsək, biz sağ zolaqda... Bax, tutdu məni, tutdu məni, mən biraz çəkdim sana. Mən onun yerində olsaydım, ötməzdim, külək var bir, 110-la, bax, biz sağ zolaqdan tutaq ki, gedirik. Axı, mərkəzdən qaçma qüvvələri var və bizi, o küləklər, o mərkəzdən qaçma, deməli, təbiət qüvvələri sağa tərəf ata bilər. Bax, ona görə biz 90-dan döndük. İndi sürəti artırırıq, Tural. Yol düzəldi. Sürəti artırın, zəhmət olmasa. Artıram. Bir həmən, Tural, Ahir mənim bu yola, bu avtomagistrala ikinci tərəfəki yollardır burada. Bəli. Bizim yollarımız var. Bəli. Və bizim yoldan ayrılırlar. Başqa belə bir yol. Bax, həmin yolda eləməli. Tural, bu dəqiqə. Bu dəqiqə o barədə danışacaq, artıq ortanı götür, söhbətimizi davam elətdirək. Və xahiş edirəm, denən görün, axı siz mənim tələbəmsiniz və indi hətta bəlkə məndən yaxşısınız. Niyə mən ortadayım, qanunlar mənə deyir, amma sağı tut, amma mən ortadayım. Ay, Tural, niyə? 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 Çünki insan var idi orada, ay, Tural. Onun beynindəkini mən bilmirdim, ay, Tural. Axırıncı anda o üzünü bizə tərəf çövürdü, ay, Tural. Bəlkə həyatdan bezib həyatını bizim maşının altında qutarmaq istəyir, ay, Tural. Bəlkə ağlı yoxdur, ümumiyyətlə qaça bilər, ay, Tural. Aha, bu da ola bilər. Bax, bu kibetin ikinci dərəcəli yollardır. Bax, bu yoldan kimsə çıxa bilər. Tural. Bu zaman bizim yerimiz hara olmalıdır. Deməli, belədir. Əgər biz görürsək ki, maşın yox idi, ona görə biz sağ zolaqla çıxdıq. Çünki təhlükə yox idi. Əgər tutaq ki, qabaqda həmin yol çıxırsa və həmin yolda yük maşını, başqa maşını yaxınlaşırsa, onda biz ora çatmamış dönmə ışıqlarını yandıraraq həmin sağdan gələn yolu bax belə keçirik, Tural. Keç, zolağını dəyiş, tutaq ki, orada sağdan yol var. Dəyiş dalını da danışacaq. Tural, həmin yoldan,
başdan xarab, çəpköz yük maşını elə bil ki, artıq sağ zolağa çıxır, təsəvvür elə Tural. Yəni qaçırıb Tural, yenə də qaçırıb Tural, lap qaçdıq ondan. O isə hesab elə ki, bu dəqiqə sağ zolağa yox, ortaya döndü və yenə də biz sağıq. Yine de biz sağ. Bir mesele var Adil. Bak, takip Adil hemen o mikroavtobusun yanına getirir. Ben... Biz ötme ameliyat geçtik. Sayılır yoksa yok. Yani ben yanına geçtim geçtim yüzden. Tural. Yani bu ötme sayılır yoksa yok. Tural, bu dakika deyim. Eğer biz bak bu zolağla onu ele bir ki üsteleseydi bu üsteleme sayılardı. Ama siz fikir verdiniz. Ben sol zolağı götürmüştüm ki o sağdaki yük maşından kaçayım. Ondan sonra ben zolağımı değişerek üsteleme eledim. Düzdü mü? Bəs qaydalar nədir? Zolağını dəyişməklə əgər üstəliyirsənsə bu ötmədir. Yəni bu standart ötmədir, amma ötmədir. Axı bax fikir verin. Mən solda idim. Sonra zolağımı dəyişdim və zolağımı dəyişəndə mən onu üstələdim. Yəqin ki bu ötmə sayılır da. Amma belə getsəydim və onu belə üstələsəydim. Yəni zolağımı dəyişmədən bu artıq ötmə yox, üstələmə idi. Necə bilirsiniz? Mən səhvası bir məsələ var Adil müəllim, bu hadisə ki baş verib. Məsələn, bəzən sürücülər, məsələn, yüksək sürətlə gəlirlər qarşısına, qəfil maneə çıxanda tükamı, belə deyək də, çox sərt fırladılar. Bu düşünürmü? Yəni, qəfil qarşıya maneə çıxanda tükamı necə idarə etməli və nə etməli? Bax, bu əsas məsələlərdən biridir. Çox, gəl praktika deyək. Tutaq ki, dağdan güzgəyə baxaraq, dəhşətli sürətlə gələn maşın görürük. Sürət, deməli, mən əksərlə gedəcəm, haradasa. Başda sürəti artırmağa və mənim səndən xoşum gəlməyəcək. Yəni, yox, sürəti azaldırıq, Tural, xata bilirsən nə dedi? Ağ maşının dalından başı, yəni, başı yaxşı işləməyən piyada yolu o tərəfə qaça bilər. Sən deyətsən, axı, niyə qaçsın? Tutaq ki, maşının radiatoru qaynadır. Necə bilirsiniz? Radiatoru qaynadan insan çoxmu sizin haqqında fikirləşəcək? Və yaxud öz haqqında fikirləşəcək? Yox, fikirləşəcək ki, motor tökülər, tez qaçım. Düzdür mü? Ona görə sürət azaldır. İndi, mən sürətə 80 eləyirəm. Siz 110-la və məni yaxın olaraq soldan ötün. Görün, mən nə edəcəm, Tural. Tutaq ki, başqa vaxtı 130-la gəlirsiniz də. Qaydaları pozmamaq üçün xahiş edirəm, gəlin ötün məni, tez. Tez, ötün görün nə olacaq. Ötün, mən də sizdən güzgülərlə baxıram, ötün məni, ötün. Mənim sizdən xoşum gəlmir, Tural, fikir verin. Kəskin yox, gör nə alınır, gör nə alınır, Tural. Mən rahat gedirəm. Sən rahat, siz rahat, ona görə gedirsiniz ki, mən sizdən qaçdım, Tural. O qədər də kəskin qaçdım. Tutaq ki, siz... Tutaq ki, rulda elə bil içmişdiniz də, düzdür mü? Sizin hesabatınız pis ola bilərdi və siz məni vura bilərdiniz. Fikir verdiniz, siz solu götürəndə, artıq götürəndən sonra mən sağa qaçdım. Yəni ki, mən fikirləşdim ki, bu adam pis sürür. Qoy mənə fikir verin, gəlin indi siz eləyəcəksiniz. Tutaq ki, məndən xoşunuz gəlmir, Tural. Çünki mən pis ötürəm sizi. Dönmə ışıqlarını yandırır, qaç sağa, Tural. Qaç sağa, Tural. Qaç sağa. Fikir ver, fikir ver, Tural. Gör, mən nə edirəm, mən içmişəm. Mən içmişəm, mənim heç vecimə də döv. Necədir? Aydın demə. Bax, belə sahib almaq olar. Bir dənə də təkrarlayaq, Tural. Pis gəlin, pis gəlin, necə? Sürəti artırın, amma ara məsafəsini çox qoymayın. Fikir verin, döngədə. Görün, neyirəm, mən qaçıram, Tural. Çünki mərkəzdən qaçma qüvvələri və sürəyə ayağımı tormuza qoyuram. Siz mənim həyatımdan gedirsiniz, mənim həyatım davam edir. Siz gedirsiniz başqasını bədbəxt eləməyə. Məsəl üçün deyirəm, Tural. Aydındır. Yəni, mən belə başa düşdüm ki, Bəli, Tural, bir şey də məsləhət gəlir. Orta zolaqla o maşınları ehtiyatla ötkinən, baxmayaraq döngədir. Fikir verin, sən onları ötkinən. Fikir ver, yaxşı olmayan sürücü mənim kimi başlayır səni ötməyə. Ağıllı sürücü belə şərahətdə heç vaxt səni ötməz. Çünki sən başa düşürsünüz. Bunların maşını özü tükkündədir ya, ağırməli. Ona görə onları itirməli bir şey yoxdur, özü qoru. Bəli, siz onu keçdiniz, Tural. Mənim arzum var idi sizi keçmək. Amma mən sizi keçmədim. Niyə? Axı siz artıq getmişdiniz o manövra. Qaydalar əlbəttə ki, icazə verir buna. Çünki siz onu üstələyirdiniz. Mən də sizi ötəcəkdim. Amma birdən onlar sola verirdilər, Tural. Onda siz də instinktiv tutaq ki, sola verirdiniz. Mən nəyini yiyəcəkdim? Siz indi sola versəz, mənim axırım deyə, Tural. Xəbərim var. İndi, bilməli, şəhərdən qıraq deyək. Sağda maniyyə var. Ona görə mən sizi fikir verin, o maniyyə qədər ötürəm. Mən bilirəm ki, siz pis sürücü olsanız, siz sola verin, məni vura bilərsiniz. Ona görə mən sizi ötdüm həmin xatıya qədər. Aydındır mı? Yəni, xatıya çatanda çalışın, ötməz bu sürücülərə aiddir. Ötmə əməliyyatını eləməyin. Həmin o xatanı görüb, sürücü instinktiv manövr edə bilər və sizi vura bilər. İndi isə qarşıdakı həmin yerdir, Adil müəllim, fikir verin. İndi birazdan sürət avtomagistralın sonu yol nişanı olacaq, daha sonra 60 nişanı olacaq. Yəni, bundan sonra 60 olmalı, biz eləməliyik. Tural, fikir verirsiniz, deyəcəm, bax fikir verdiniz, deməli təmir işləri işarəsi var idi, gördünüzmü?
Bəli. Siz burada təmir görürsünüzmü? Yox. Deməli onu vaxtında yığışdırmaq lazımdır, eləmi? Hərdən yollarda həm təmir işarəsi olur. Təmir qutarandan sonra 40-30 işarəsi avtobandan yığışdırılmır. Bu da təhlükəli daxı, düzdürmü? Bəli, taksilərin avtomagistral yol nişanı olur. Amma əvvəldə yox idi bu nişan. Əvvəldə yox idi, indi qutardı. İndi sürət nə qədərdir, Tural, sağda gördünüzmü? 60. Tural, indi başqa şeydən danışaq. Aydındır ki, 60'dır. İndi, deməli bu elə bir ki, şəhər içidir. Normal halda biz hansız olağı götürməliyik, ay Tural? Sağ zolağı götürürük. Ama strateji, deməli sağda divar var. Onun dalından adam zat çıxa bilər. Ona görə tam sağı yox, sağa meyillənirsən də Tural. Ama sağda, bak kırmızı maşın qapı aça bilər, kəskin gedə bilər. Tural, magistralda fikir ver, deməli həyətlər, qapılar hara açılır, ay Tural? Düz yola. Uşaq qaça bilər, hə. Sən mənim sürətimə bax, ay Tural. 60 nədir, 40 ilə gedirəm, hey mən, ay Tural. Niyə görə? O 50 ilə gedirəm, bax. Tural, sən, siz, siz düzgün eləyirsiniz, siz nəvələrinizi də görəcəksiniz, onların torunu da. Təhlükə var və bizi ötməyə keçirlər. Yox, fikir verin, mən ona yol verməliyəm, sürəti azaldıram və sizə yol verməliyəm. Keçin, keçin, mən sizə yol verməliyəm, ay Tural. Amən ki, fikir verdi, səki kaftamiri sürücüsü, kaza durma nişanının yerine kırmızı vedre koymuştu. Ay, ay Tural, nəvəci nə dedi, deyəndə biliciydi. İndi, yani vedrəni koyup, o deyəndə vedrə səs eləyəcək biliciyi ki, bu maşını vurublar da, ay Tural. Nəyinə lazım? Ha, ben sənə dolayı, bu adam kaza durma nişanı yoktur. Kaftamiri təmir edin və kırmızı vedreyle. Ay Tural, o bəlkə heç bilmir qaza durma nişanı nədir. Yalnız arxadan güclü zərbə alanda biləcək əgər sağ qalsa, ay Tural. Mən ağrı nə, biz artık bir yolu getirdik, bu demək ki, biz artık yolda sağ qalmağın, magistrat yolda sağ qalmağın, bir digər yolda sağ qalmağın reçetini dedi. Mən sizə təşəkkür edirəm, ağrı nə, kömək edin. Sağ olun, Tural, Allah korusun, sağ olun. Gələn verilişdə intensiv hərəkət zamanı sağ qalmaq üçün praktiki məsləhətlər davam edəcək. Yolda sağ qalın.